Bir gün insanlar peyğəmbərdən sallallahu alayhi ve sellem xahiş etdilər ki, bizə biraz Xədicə haqqında danış. Və peyğəmbər sallallahu alayhi ve sellem hədislərindən birində buyurdu. O mənə Allah tərəfindən bir dəstək, hədiyyə idi. Başımızın üstündəki çardaq, nəfəs aldığımız hava, yediğimiz qidalar, illərlə Xədicə ilə yaşadığımız, keçirdiyimiz dəqiqə və saatlar Allahdan bizə bəxşedilən bir nemətdir. Allah mənə onun sevgisini Səmada nəndirdi. Onun sevgisi dünyəvi değildi. Övladlarımın anası, həyatımın sevgisi. Bax bu idi Xadicə. Digər hadislərdən birində bir neçə gənc sahəbə Peyğəmbərdən sallallahu alayhi və salam Xadicə haqqında danışmasını istədilər. Peyğəmbər sallallahu alayhi və salam dedi: O olduğu kimi idi, necə idisə elə idi. Hardan başlamağımı istəyirsiniz? Nədən başlayım? Mən bunu sözlərlə ifadə edə bilmirəm. O, o qədər heyratamiz idi ki, bunu sizə izah edə bilmirəm. Bunları anlamağınız üçün siz onu görüb, tanıyıb, o hissləri yaşamalısınız ki, onun nə qədər heyratamiz və ejazkar olduğunu başa düşəsiniz. Bir dəfə Peyğəmbər sallallahu alayhi və sellem Xadice haqqında danışırdı. O çox yaxşı bir qadındır, mənə dəstəy oldu, onu edirdi, bunu edirdi. Bu söhbəti eşidən Ayşə namızə isə Peyğəmbərimizə sallallahu alayhi və sellem dedi ki, Xadija yalnız yaşlı bir qadın idi və sənə artıq tərk edib. Şübhəsiz ki, Allah sənə ondan daha yaxşısını verdi. Axı niyə onun haqqında hələ də danışmağa davam edirsən? Peyğəmbər sallallahu alayhi və sallam isə belə cavab verdi: "Allah mənə heç vaxt ondan yaxşısını bəxş etmədi. Başqaları məni yalan danışmaqla ittiham edərkən, o mənə inanırdı. Maddi cəhətdən mənə dəstək olurdu. Başqaları məndən imtina edəndə, o mənə güclü bir dəyək oldu." Ayşə namız Rasulullah'a baxıb Bunları necə həyecan, şevqlə danışdığını görəndə dedi ki: "Bağışla məni. Bu gündən sonra bir də Xədicənin haqqında cüzi də olsa pis bir söz söyləməyəcəm." Xədicə bint Xüleyd, ən yüksək dərəcələrə sahib olanlardan biri, möminlərin anasıdır. Onun atasının adı Xüleyd ibn Əsad, anasının adı isə Fatimə bint Zəydə idi. Atası döyüşlərin birində ölür. Xədicə rədiyallahu anha İftə qədər gənc, zəngin və Qureyşin nəcib qəbilələri arasında çox hörmətli bir qadın idi. Bir çox kişi onunla ailə həyatı qurmaq istəyirdi, lakin Xadicə evliliyə skeptik yanaşırdı. Çünki bizə çatılan məlumatlara görə, o artıq 2 evlilik həyatı yaşamışdı və hər ikisində də həyat yoldaşı vəfat etmişdi. Bununla yanaşı bizə yaxşı məlumdur ki, Xadicə bəzi kişilərlə ticarət əlaqələri olan, zəngin və işgözar bir xanım idi. Onlar Xadicənin malını, mülkünü götürüb, Yarmadanın şimalı və ya xod cənubuna yollanaraq, malının müəyyən faizi qarşılığında onun yerinə, onun adından ticarətlə məşğul olurdular. Ancaq Xadicə hesab atılar və müəyyən səbəblərə görə bu kişilərdən razı deyildi. Məhəmməd sallallahu alayhi və sallam isə çoban işləyirdi. O gənc idi və pula qənaət edib toplayırdı. 18-19 yaşında bazara girmək üçün artıq kiçik əmanətlərə sahib idi. Başlanğıcda Muhammed sallallahu alayhi ve sellem broker kimi çalışırdı. O satıcılarla alıcıları tanış edib öz xidmət haqqını alırdı. Uzun zaman keçmədən o insanlar arasında dürüst bir insan kimi şöhrət qazandı. Və buna görə əs-Sadiq, Əl-Əmin ləqəbləri ilə anılmağa başlandı. Və bu da öz şəxsi mallarına almağa yetəcək qədər pul qazanıb ticarətə başlamığına səbəb oldu. Bilal leylə artıq rəsmi olaraq bazarda ticarətçi kimi çalışırdı. Şöhrətini öz çalışqanlığı ilə qazandı. Çünki bir qəpiy belə olsa haram yolla əldə etmirdi. Məsələn digərinin biznesini kəsmək üçün ucuz satmırdı. Günümüzdən fərqlərlə malını kiməsə cüzi və ya dəyərsiz bir qiymətə vermirdi. Sonra Xadicə bint Xuyaylid adlı qadından iş gözər təklif alır. Məkkənin bəzi insanları onu Məkkənin şəhsadəsi, bəziləri isə Xadicə el-Kübra yəni böyük xədicə adlandırırdılar. Məhəmməd sallallahu alayhi və sallam onunla söhbətə başladı. Xədicə ona dedi: "Qulağız, buşi görməyini istəyirəm. Müəyyən faizini alacaqsan və sayırı." O da razılaşdı. Xədicə söylədi ki, Meysər adlı qullarımdan birini səninlə göndərəcəm. Beləliklə Meysərə Məhəmməd sallallahu alayhi və sallam ilə yola düşdü. Görünür ticarət üçün Şəmə getdilər. Yoldama isə bir çox maraqlı hadisələrə şahid oldu. Muhammedin sallallahu alayhi ve sellem düzgünlüyünə, xeyirxahlığına, dürüstlüyinə, həmçinin bir neçə möcüzəyə şahid oldu. Rasulullah sallallahu alayhi ve sellem Məkkəyə 2 dəfə daha çox qazancla geri qayıtdı. Xadicə rədiyallahu anha indiyə qədər heç vaxt bu cür yatırım etməmişdi. Ona görə çox heyran qalmışdı. Xadicə Məysərədən onun haqqında soruşdu. Məysərə isə cavab verdi ki, indiyə qədər İş gördüyüm ən axlaqlı insandır. Heç vaxt əsəbi halına görmədim. Dürüstdür, etibarlıdır, diqqətlidir, qayğıkeşdir, ən yüksək necib xasiyyətə sahibdir. Bir gün Xədicənin Nəfis adı rəfiqələrindən biri ondan işlərinin necə getdiyi haqqında soruşdu. Xədicə cavab verdi ki, "Heç vaxt işlərim bu qədər mükəmməl olmayıb. Mühməd adlı bir iş ortağı tapdım. Cavan, dürüst, necib, əla xasiyyəti ilə Gözəl əxlaqlı bir gəncdir. Şikayət edəcək bir halı yoxdur. Hər şey yerində tamizdir. Rəfiqəsi dedi ki, bilirsən Xadicə, sənin illəri də artıq tək sən. Yenidən evlənməyi düşünməlisən. Xadicə son dərəcə tələb olunan bir xanım idi. Hər gün bir təklif alırdı. Həmçinin Məhəmmədə sallallahu alayhi və səlləm təkliflər alırdı. Ancaq onun mübarək qalbi bütün bu təkliflər ilə razılaşmırdı. Xadicənin rəfiqəsi Nəfisə ona dedi ki, evlilik haqqında düşünməlisin. O belə cavab verdi. Bilirsən, bu haqqda düşündüm. Gərək uyğun bir insan olsun. Bu zaman Nəfisə dedi: "Mühammed haqqında nə düşünürsən?" Xadijə cavab verdi: "Bilirsən, bu barədə düşünmüşəm. Bu çox yaxşı bir təklif kimi görünə bilər, amma bunu necə edim?" Nəfisə isə dedi: "İcazə ver, bu məsələni öz üzərimə götürüm." Və beləliklə Mühammedin sallallahu alayhi və sallam yanına yollandı. Nəfisə ona dedi: "Xadijə haqqında heç düşünmüsən? O çox nəcib bir ailədəndir. Və Muhammad sallallahu alayhi və səlləm cavab verdi. Əlbəttə. Hansı təklif bundan yaxşı ola bilər? Və dedi ki, gedib Əmimlə bu barədə danışıb məsləhətləşməliyəm. Beləliklə Əmisinin yanına gedib söylədi: "Ey Əmim, Xədicədən mənə belə bir təklif gəlib." Əbu Talib sevindilə. Və dedi: "Bunu rəsmi şəkildə qeyd etməliyik." Beləliklə Əbu Talib, hədisdə dildiyinə görə Həmzə də ordaydı. Xədicənin Əmisinin yanına gətdilər və adlarına layiq. Rəsmi olaraq düzgün hörmətlə bir təklif etdilər. Bu gənc oğlanımız Muhammed, sənin qardaşın qızı, ailəndən olan hörmətli, iffətli Xadice ilə evlənmək istəyir. Hamısı bu təklifə razı oldular. Buna görə onlar evlənməyə qərar verdilər. Bir hədisdə qeyd olunduğu kimi, Muhammed sallallahu alayhi ve sellem bu qərarə bir an belə olsun tərəddüd etməmişdi. Amma dedi ki, biraz vaxta ehtiyacım var. Evlənməyə hazırlaşmaq üçün müəyyən şeylər təşkil etməliyəm. Maddi tərəfi hazırlamalıyam. Layiqli mehir verməliyəm. Yenə yəni, hazırlaşmaq üçün bir az vaxt lazımdır. Lakin Xədicə rədiyallahu anha dedi ki, bunların heç biri önəmli deyil. Bunlara ehtiyacımız yoxdur. Bizə lazım olan xoşbəxtlikdir. Birlikdə həyatı bölüşməkdir. Və Məhəmməd sallallahu alayhi və sallam mehir olaraq 20 dəvə təklif etdi. Onlar sevinclə evləndilər. Xoşbəxtlikdən və xoş anlardan zövq alırdılar. Məhəmməd sallallahu alayhi və sallam öz ailəsinə xüsusi diqqət ayırırdı. Bu gözəl ailənin 6 övladı var idi. İkisi oğlan: Abdullah və Əlqəsim. Əlqəsim təxminən 2 yaşında, artıq yeriməyə başladığı zamanlarda vəfat edir. Abdullah isə laf körpəliyində dünyasını dəyişir. Bu çox kədərli bir gün idi. Amma hər ikisi bu cür ağır imtahanlara hazır idilər. Həlləsux yaşlarında ikən valideynlərini itirmişdilər. Daha sonra yaxın qohumlarını, indi isə can giyər övladlarını. Subhanallah. Onların 4 qızı övladları var idi: Zeynəb, Roqeyya, Ümmü Gülsüm və Fatimə. Bütün bu qızların hamısı Xədicədən idi. Radiyallahu anha. Bu cütlük dərin sevgi ilə böydülər. Heç vaxt mübahisə davaya etmədilər. Bu ailədə sülh və xoşbəxtlik, sevgi və məhəbbət, xeyr-xalxlıq və mərhəmət var idi. 38-39 yaşında Muhammad sallallahu alayhi ve sellem çox maraqlı hadisələr yaşamaga başladı. Gecə yuxu görür və ertəsi gün yuxuları həqiqətə çevrilirdi. Buna görə də o qərara gəlir ki, zaman-zaman düşünməyə ehtiyacı duyur. O həyat yoldaşına söylədi ki, belə yuxular görürəm. Ertəsi gün gördüklərim gerçəkləşir. Xadijə ona dedi, narahat olma. Sadəcə qəlbinə etibar et. Hər şeyin bir məqsədi, səbəbi var. Sonra Muhammed sallallahu alayhi ve sellem ona dedi ki, düşünmək üçün zamana ehtiyacım var. Biraz açılışmalıyam. Xadice onun bu fikrini dəstəklədi. Onun üçün biraz yemək, paltar təşkil edib sevgi ilə yola saldı. Muhammed sallallahu alayhi ve sellem Hira adlı kiçik bir mağara tapdı. Əslində bu mağaranı ona görə seçdi ki, onun girişində oturanda Kəbəni görürdü. Orada oturub dərin-dərin düşünər, dua edərdi. Beləcə o bu mağaraya gəlib-gedərdi. Bir neçə gün orada, bir neçə gün burda. Bir gün Məhəmməd sallallahu alayhi ve sellem yuxarı çıxır, evə qayıtmir. Xadice səhər zaman əşyalarını toplamağa kömək edərdi. O qoyduğu azıqənin nə qədər vaxta kifayət edəcəyini dəqiq bilərdi. Başa düşdü ki, əgər uzun müddət yol getsə, onda yeməyə ehtiyac olacaq. Və beləcə onun üçün yemək Bazil ləvazimatlar topladı və Məkkədən çıxıb dağlara qalxdı. Mağaranın çıxışında oturan Məhəmməd sallallahu alayhi və səlləm onu görüb dedi: "Burda nə gezirsən?" Xadicə söylədi: "Sənə görə narahat idim. Yaxşı olduğunə əmin olmaq istədim. Bir az da yemək gətirdim." Yəni münasibətləri belə bir şəkildə idi. Ortak bir anlayış, bir-birlərinə dəstək, bir-birlərinə uyğunlaşma. Bir dəfə Hira mağarasında olarkən Cəbrayil alayhi səlləm vəhilə yanına gəldi. Muhammed sallallahu alayhi ve sellem öhkəm qorxdu və həyəcanla dağlardan qaçdı. Və kimin yanına getdi? Təbii ki, Xadicənin. Bu hadisə baş verəndə Muhammed sallallahu alayhi ve sellem bilirdi ki, Xadicə həqiqi bir həyat yoldaşı xüsusiyyətlərinə malikdir. Problemlə üzləşsəm, yanımda olacaq. Bunun öhdəsindən gəlməyə kömək edəcək və mənim tərəfimdə olacaq. Xadicə də Muhammed sallallahu alayhi ve sellem ən dürüst, ən etibarlı Benzərsiz bir insan. İnsanların ən xeyirxahı. Allahın yaratdıqları arasında ən gözəl əsəri kimi tanınırdı. Xadijə Rasulullahın sallallahu alayhi ve sellem necə qorxu və həyəcan içində olduğunu gördü. Rasulullah dedi: "Mürü məni, bürü məni." Xadijə onu bürüdü, qucaqlayıb nə baş verdiyini soruşdu. Allah Rasululuq olanları danışdı. "Nağara deydim. Sonra başıma bu iş gəldi." Ən kiçiyi təfəratlarına qədər hadisəni təsvir etdi. Xadijə dedi: Yox, Allah höndə olsun. Allah heç vaxt səni rüsvay etməz. 15 illik evlilik, 6 uşaq, 2 uşağın ölümü. Onlar hər şeydən keçmişdilər. Xədicə namız onun yanında oturdu, əlindən yapışdı, gözlərinə baxaraq dedi. Diqqət edin, o dedi ki, qətiyanlar had olacaq bir şey yoxdur. Rəbbimə and olsun, Rəbbim səni heç vaxt rüsvay etməyəcək. Heç vaxt səndən imtina etməyəcək. Niya bunu belə əməliliklə söyləyirəm, çünki mən bunu 15 il birgə həyatımızdan bilirəm. Səhərləri və axşamları, gündüzləri və gecələri bölüşərək səninlə yaşadığılarımdan sonra deyə bilərəm ki, sən yaxşı bir ailə başçısısan. Ailəni sevirsən, qonaqlarına hörmət edirsən, diqqət çəkməyən və baxımsız qalan insanlara baxırsan. Cəmiyyətdə zülm olunan insanlara axtarırsan, əllərindən tutub geri qaytarırsan özlərinə baxa bilməyənlərin qayğısına qalırsan. Heç bir səbəb yoxdur ki, Allah səni tək bıraxsın. Allah səni heç vaxt tərk etməyəcək. Xadicə onunla ta aya qədər gedərdi. Nə olursa olsun, Xadicə Muhammədə sallallahu alayhi ve sellem etibar edərdi və Cəbrail ilə görüşünün haqq olduğuna heç bir şübhəsi yox idi və inanırdı ki, bu bir nemətdir. Demədi bu bir kabustur. Sənin halüsinasiyaların var. Hətta sual belə vermədi. Çünki Məhəmməd sallallahu alayhi və səlləm heç vaxt mübarək dili ilə yalan danışmamışdı. Xadicə söyləyir: "Mən bu dəvətə inanıram. Mən inanıram ki, Allahdan başqa ibadəti layiq olan heç bir ilah yoxdur və Məhəmməd onun qulu və elçisidir." Peyğəmbərlik dəvətinin başlaması ilə Qureyşlilər Məhəmmədə sallallahu alayhi və səlləm zərər vermək üçün əllərindən gələni etməyə başlayırlar. Qureyşlər arasında hökmranlığı, güclü işlə əlaqələri olan Xadicə, iqtisadi güc baxımından əlində olan hər şey istifadə etdi ki, peyğəmbəri sallallahu alayhi ve sellem müdafiə etsin, onu bir zövqcəsi kimi dəstək olsun. Və buna görə də Məhəmməd sallallahu alayhi ve sellem söyləyir ki, başqaları bir tərəf qalanda, o usanmadan xərcləyirdi. Peyğəmbəri dəstəkləyirdi, qoruyurdu, onun haqqında yüksək danışırdı. Onun ən doğru olduğunu yorulmadan təkrarlayırdı. Xadijə hər səhər yuxudan oyanıb, onunla birlikdə qapıda dayanaraq söyləyirdi ki, çıx bu dəvətə hər yerə yay. Nəticədə 6-7 il keçir. Çox şeylər baş verir. İslamın müxalifləri Məhəmmədin sallallahu alayhi və sallam öhdəsindən gəlməyin və onu dayandırmaqın yeganə yolunu onun ailəsini, tərəfdarlarını, dəstəkləyənlərini Məkkədən qovub boykot etməkdə görürlər. Müslümanlar Bir düzənlik səhrada yerləşirlər. Onlar 3 il orada təcrid olundular. Heç kim onlarla ticarət etmirdi. İş görmürdü. Heç kim onlara borc, yemək vermirdi. Heç kimsə onlarla cüzi bir iş belə görmürdü. Onlara yaxşılıq, xeyr-xaxlıq etmirdi. Günlər keçirdi. Müslümanların yeməyə qidaları, içməyə suları yox idi. Uşaqlar acılıqdan ağlayırdılar. Anaları da uşaqlarını bu vəziyyətdə görüb çaresizlikdən ağlayırdılar. Bu vaxt dərzində onlarla insan acından vəfat etdi. Aclıqdan xəstəliklərə yoluxmuşdular. Taqətləri tükənmişdi. Və nəhayət Allahdan Subhanəhu və təala kömək, daha doğrusu möcüzə gəlir və boykot aradan qalxır. Beləliklə hər kəs Məkkəyə geri dönür. Bu vaxtlar Xədicə özünü pis hiss etməyə başladı və ağrı xəstələndi. Bu üç il ərzində olan qədarlılıq təkcə fiziki zülm deyil, həm də mənəvi, emosional çətinliklər idi. Evlərindən didərgin düşən müsəlmanlara, onların mübarizəsinə baxmaq, onların qayğısına qalıb onları sevmək. Xadicə onların hamısına bir ana kimi idi və onun ürəyi bu olanlara təbəqət gətirə bilmədi. Yataq xəstəsi oldu. Xadicə anamızın bu 3 aylıq yataq xəstəsi olduğu zamanları Peyğəmbər sallallahu alayhi ve sallam Çox kədərlə keçirirdi. Nəhayət Xadijə namız son nəfəsini verib vəfat etdi. Bir hədisdə qeyd olunduğu kimi, Peyğəmbər sallallahu alayhi ve sallam bu olanlara o qədər üzülmüşdü ki, heç evdən bayıra çıxmırdı. Sadəcə öz qızları ilə evdə oturub özünə gəlməyə çalışırdı. Qızlarını qucaqlayar, yanlarında oturub analarını itirdiklərininə görə onlara təsəlli verməyə çalışırdı. Peygəmbər sallallahu alayhi və sallam Xadicəni çox sevirdi. O Xadicəni heç vaxt unutmadı. Hətta Xadicənin ölümündən illər keçməsinə baxmayaraq Peyğəmbərin sallallahu alayhi və sallam zəvcələrindən biri Ayşə radiyallahu anha ona dedi ki: "Bəzən elə görünür ki, sanki bu dünyada sənin üçün Xadicədən başqası mövcud deyil. Danışdığın hər şey, hər xırda detal bax bunu Xadicə belə edirdi." Bilirsən, o bu vəziyyətdə necə davranırdı? Xadice bunu etməyi sevərdi kimi sözlər olur və s. Bu hər zaman belə davam edir. Və hətta bir dəfə Xadicənin köhnə boyunbağına görəndə onu xatırlayıb gözyaşlarına qərq olur. Bu mənim Xadicəmə məxsus idi, söyləyir. İbnə Saq yazır ki: "Xadicə Xüeylidənin qızı iman gətirdi. Dəstəyi oldu. İnsanlara bildirdi ki, Allahdan Muhammədə sallallahu alayhi və sallam vəhy yolundan hər şey həqiqətdir." Onun dəvətində kömək və dəstək olurdu. Xədicə onun böyük, güclü, sadiq dəstəkcisi idi. Xədicə Allah və Rəsuluna sallallahu alayhi və sallam ilk iman gətirən idi. Allah peyğəmbərin sallallahu alayhi və sallam yükünü Xədicə ilə yüngülləştirdi. Xədicə onun söykənə biləcəyi dayağ idi. Hər dəfə onu üzən bir şey eşitdikdə, insanlar onu radd edəndə Ondan imtina etdikdi. Onu lənətləyəndə, dalnadıqda bunlar həqiqətən ona çox ağır gəlirdi. Bütün bu olanlardan sonra Resulullah sallallahu alayhi ve sellem Xadijənin evinə qayıdıb onunla həm söhbət olardı. Allah peyğəmbərin kədərini, üzgünlüyünü, narahatlığını, ağrısını Xadijənin vasitəsi ilə aradan qaldırardı. Xadijə həqiqəti təsdiqləyərək onun peyğəmbər olmasının fakt olduğunu Haqqdan başqa heç nəyə dəvət etmədiyini söyləyərək ona güc verirdi. Rasulullah sallallahu alayhi ve salam doim evdən kənarda bəzi çətinliklərlə qarşılaşdıqda evə Xədicənin yanına dönürdü. Xədicə hanımız onun mübarək əllərini tutub gözlərinə baxaraq deyirdi: "Sən Allahın peyğəmbərisən, Allahın rəsulusun, haqqı təbliğ edirsən, etdiyin işi davam etdirməlisən." O peyğəmbərin sütunu, dayağı, dirəyi idi. Bir dəfə Peyğəmbər sallallahu alayhi ve sellem evdə oturanda, Xadijə rədiyallahu anha ayağa qalxdı və sobaya yaxınlaşdı. Hansı ki, çöldə düz qafının ağzında idi. Beləcə evdən çıxdı ki, sobanın üzərində bişən yeməyi yoxlasın. Bu zaman Cəbrayil alayhi sәlam Peyğəmbərin sallallahu alayhi ve sellem yanına gəlir və deyir: "Va Xadijə ordadır. Onun əlində sənin üçün bir qab yemək var." O içəri daxil olub, yeməyi qarşına qoyanda, istəyirəm ki, onu tutub desən ki, Allah ona salam deyir. Allah Xadiciyə salam dedi. Allah onu müjdə ilə sevindirdi. Allah onu cənnətdə bir saray ilə müjdələdi. Gözlərin əhatə edə biləcəyi qədər böyük, qeyri-adi incilərlə bəzədilmiş, çatları, sütunları, içində səs-küy, heç bir çətinlik və əziyyət olmayan bir saray. Bəli, bu saray artıq hazırdır. Allah özü onu Xadiciyə üçün hazırlayıb. Allah istəyir Xadiciyə bunu bilsin ona salam göndərdi ki bundan ağah olsun bilsin ki bu saray Xədicəni gözləyir peyğəmbər sallallahu alayhi və sallam bunu Xədicəyə söylədikdə o özünü saxlaya bilmədi və göz yaşlarına boğuldu rəbbim mənə salam göndərdi rəbbim məni xatırlatdı rəbbim mənə salam dedi bax belə gözəl insan idi Xədicə radiyallahu anha Peygamber sallallahu aleyhi ve sellem onun ölümünden sonra 12-13 yıl yaşadı. Ama hiç vakit onu unutmadı. Hem şey yaddaşında yaşayırdı. Bu Khadice ile Muhammed'in sallallahu aleyhi ve aleyhi ve sellem sevgi hikayesiydi.